Salamünaleyküm dostlar, deyirəm ki, yaxşısınız. Deməli, bu gün mən sizlərə maraqlı bir proqram təqdim edirəm. Proqram ekranda görəcəksiniz birazdan, Play Store-da necə yazılır, axtarılır. Məsələn, mən burada türk dilini götürdüm öz ana dilim kimi. Burada əsas məsələ tələffüz öyrənmək üçün. Yəni, başlıqda da verdiyim kimi, ingilisin tələffüz formanızı düzəltməyin ən möhtəşəm yollarından biri bu proqramdır. Yəni, istəyirsinizsə, əgər bu proqram vasitəsilə edə bilərsiniz. Və proqramda daxil olan listimlə və burada sözü verir və tələffüz formasını verir. Və onu bir dəfə tələffüz edir, sonra siz tələffüz edirsiniz. Əgər səhv dedisə, orada sizə deyir ki, məsələn, V səsini düzgün de, və yaxud T səsini düzgün de, və s. və s. Və Lesson 2-da da həmçinin eyni vəziyyətdir, sadəcə pullu proqramdır. Bir həftə ərzində sizə pulsuz versiyasını təqdim edir. Amma internetdə axtara bilərsiniz bəlkə də crack versiyasını. Mən axtarmamışam açıq deyim, çünki ehtiyac duymuram. Amma proqram həqiqətən də super bir proqramdır. Yəni istifadə etməyi sizə məsləhət edirəm. Dünən bir tələbəm atdı, sağ olsun, Səhər adında tələbəm. Buradan salamlarını çatdırıram. Və istədim ki, sizlərlə də bölüşüm. Əslində bir iki dəfə çıxmışdı qabağıma proqram, amma ki, indi yoxladım, gördüm ki, həqiqətən məsləhətli bir proqramdır.